Salam əziz abituriyentlər. Bugün mən sizə ali təhsil müəssisələrinə qəbul imtahanı modelinə uyğun şəkildə verilmiş Dövlət İmtahan Mərkəzinin biologiyadan sınaq imtahanı 20 variantda toplusundan sınaq 1-in izahını təqdim edəcəm. Birinci suala baxıram. İnsanın gövdə skeletinə aid olan sümükləri müəyyən edin. Deməli, kürək sümüyü ön ətrafın qurşağıdır. Fəqərələr gövdə sümüyünə aiddir. Körpü sümüyü ön ətrafın qurşağıdır. Qabırğalar gövdə sümüyünə və döş sümüyü gövdə sümüyünə aiddir. Birinci cavab D variantı. İkinci suala baxıram. Əgər insanın enlə zolaqlı əzələ hüceyrəsində 6 nüvə varsa, onda bu hüceyrədə neçə autosom xromosom hesablamaq olar? Onda mən 6-nı vururam 44-ə. Biz bilirik ki, insanın 46 xromosomu var. Bunun 44-ü autosomdur. 6 vur 4, 24. 6 vur 4, 24, 26. 264. Doğru cavab C variantı. Üçüncü suala baxıram. Bədən boşluğu. Boşluqda yerləşən orqanlar. X nəfəs borusu, timus, epifiz, hipofiz, dalaq, apendiks. Görək bizdə nə soruşur? Deməli, X, Y və Z-i müəyyən edin. Deməli, biz baxırıq. Nəfəs borusu, timus yerləşir döş şöbəsində. Sonra epifiz, hipofiz kəllədə və deyək ki, dalaq, apendiks də nədir? Qarın boşluğunda. Ona görə doğru cavab B variantı. Dördüncü suala baxırıq. İnsanın əsas bədən boşluqlarını ölçülərinə görə böyükdən kiçiyə doğru göstərin. İnsanda biz bilirik ki, 8 bədən boşluğu var. Ağız boşluğu, burun boşluğu, göz yuvası boşluğu, kəllə boşluğu, döş boşluğu, qarın boşluğu, çanaq boşluğu və onurğa kanalı boşluğu. Deməli, burada bizə deyir ki, ölçülərinə görə kiçikdən böyüyə doğru düzün. Demək, böyükdən kiçiyə doğru. Təbii ki, ən böyük qarın boşluğu olacaq, sonra döş boşluğu, sonra çanaq boşluğu. Doğru cavab D variantı. Beşinci suala baxıram. Hansı əlamətin olması insanın məməlilər sinifinə aid olduğunu sübut edən dəlillərdən deyil? Məməlilər sinifinə aid olduğu süd vəzləri, qulaq seyvanı, dəridə deyək ki, nədir? Tüklər, dəridə vəzilər. Yəni, dəri vəzlərinin olması təkcə məməllərin xüsusiyyəti deyil. Süd vəzləri, qulaq seyvanı, tük örtüyü, əzələvi diafraqma məməlilər sinifinin xüsusiyyətidir. Doğru cavab D variantı. Altıncı suala baxıram. İnsan skeletində qabırğaların sayı, insanın bilirik 24 qabırğası var. Bir ətrafdakı barmaq falanqalarının sayından. Bir ətrafda barmaq falanqalarının sayı, bir ətrafda 5 barmaq var. 4 barmağın 3 falanqası var. 4 vur 3, 12. Bir barmağınsa 2 falanqası var. 1 vur 2, 2. Deməli oldu nə? 14. 14. Sayından neçə ədəd çoxdur? Mən 24-dən 14 çıxacam və alacam 10 ədəd. Doğru cavab E variantı. Körpücük və bazu sümüklərini birlikdə skeletin hansı hissəsinə aid etmək olar? Körpücük sümüyü demək, ön ətrafın qurşaq hissəsidir, bazu isə sərbəst hissəsidir. Ümumiyyətlə, bunları biz aid edə bilərik yuxarı ətraf skeletinə. 8-ci sual. Yetkin insanda sinir hüceyrəsi oyanır və yığılır, oyanır və ötürür, qıcıqlanır və qidalandırır olmaz, bölünür, ötürür, oyanır və ötürür desək düzgün olar. Yəni, sinir hüceyrəsi
oyanır və ötürür. Həm oyanma, həm də sinir impulsunun ötürülməsi mərhələsində, yəni ötürülmə prosesi gedir. 9. İnsanın sinir sisteminə aid deyil. İnsanın sinir sisteminə beyin körpüsü sinir sisteminə aiddir. İşçi orqan sinir sisteminə aid deyil. Peyç hüceyrəsi, beyin yarımkürəsi, sinir düyünü və s. 10-cu sual. Mərkəzi sinir sistemində yerləşmir. Ara neyronun aksonu mərkəzdədir. Ara neyronun cismi, dendriti hər biri. Hərəki neyronun cismi və dendriti mərkəzi sinir sistemindədir. Hərəki neyronun aksonu kənardadır. Hissi neyronun cismi isə mərkəzi sinir sistemindən kənardadır. Ona görə 10-cu sual E variantı. 11-ci suala baxıram. Ara neyronun funksiyasına aiddir. İmpulsu xarici mühitdən qəbul etmək, yox. İmpulsu mərkəzi sinir sisteminə, yox. İmpulsu bilavasitə işçi orqan, impulsu hissi neyrondan hərəki neyrona ötürmək, bəli. 11-ci sual D variantı. 12-ci suala baxırıq. Şəkildə hansı müayinə üsulu göstərilib? Burada söhbət elektroensefalografiyadan gedir. Elektroensefalografiyadan. 13-cü suala baxıram. Antropogenezin hərəkət verici qüvvələr. Təbii seçmə, yaşamaq uğrunda mübarizə və irsi dəyişkənlik. Y-in yerinə təbii seçmə qoyacağıq. Təbii seçmə. B, C və D-ni sildim. Və əmək, ictimai həyat, şuur, nitq. Və bura isə nədir? Bioloji amillər. Yəni antropogenezin hərəkət verici qüvvələri bioloji və sosial olmaqla iki qrupa bölünür. Təbii seçmə, yaşamaq uğrunda mübarizə və irsi dəyişkənlik antropogenezin bioloji amilləridir. Əmək, ictimai həyat, şuur və nitq isə sosial amilləridir. Orqanoidlər birləşərək 14-də bizə deyir ki, orqanoidlər birləşərək bilavasitə əmələ gətirir. Təbii ki, orqanoidlər birləşərək nəyi əmələ gətirəcək? Hüceyrəni. Hüceyrənin orqanoidləri. 15 hansı ifadə doğru deyil? 15-də deməli, hansı ifadə doğru deyil? Demək, qarışıq sinir var. 3 cür sinir var. Hissi sinir, hərəki sinir, qarışıq sinir. Qarışıq neyronsa yoxdur. Hissi neyron var, ara neyron var və hərəki neyron var. Ona görə B variantı yanlışdır. 16-cı suala baxıram. Əgər sinir sisteminin müəyyən hissəsində sinir toxuması hüceyrələrin sayı N-ə bərabərdirsə, orada bu neyronların sayı neçə olar? Deməli, biz bilirik ki, sinir toxuması bərabərdir neyron üstəgəl peyç hüceyrə. Və peyç hüceyrələrin sayı neyronların sayından 10 dəfə çoxdur. Ona görə sinir toxuması bərabərdir neyron n üstəgəl 10n. Yəni, neyron üstəgəl 10 neyron deyək ki, 10 dəfə çox, 10 vırılsın neyron. Yəni, sinir toxuması hüceyrəsi, yəni burada olacaq 11x. İndi biz n-lə neyronu işarə elədik. Gəlin, biz məsələnin şərtində sinir hüceyrəsinin n verdiyi üçün biz sinir toxuması hüceyrələrinə n deyək, neyronlara x deyək, peyç hüceyrədə olacaq 10x və nəticədə n bərabər 11x, neyronların da sayı x bərabərdir n böl 11 edər. Gördüyünüz kimi sadə məsələdir. 17-ci suala baxıram. 17-ci sualda bizə deyir ki, skelet əzələsi və ürək əzələsinin müqayisəsini göstərir. İradidir skelet əzələsi, qeyri-iradidir ürək əzələsi, n-ə zolaqlıdır. Yəni, n-ə zolaqlılıq biz bilirik ki, hər ikisində var. N-ə zolaqlıdır. Sümüyə birləşir skelet əzələsi.
sümüyə birləşir skelet əzələsi. Lifləri bir-biri ilə ilişikdir. Bu da nədir? Ürək əzələsidir. Deməli, 1-ə yazacağım 1, 4, 2, 5 və 3. Doğru cavab C variantı. 18-ci suala baxıram. Hansı elm sahəsi insan orqanizmini öyrənmir? Yəni, burada mikologiyadır, göbələkləri öyrənir. Onurğa beyninin daxilində hansı neyronların cisimləri yerləşə bilər? 19-da bizə deyir, onurğa beyninin daxilində hansı neyronların cisimləri yerləşə bilər? Deməli, ara və hərəki neyronun. Yəni, hissi neyron ola bilməz, mərkəzi sinir sistemindən kənardadır. Ara neyronun bütün hissələri onurğa beyindədir. Bir də hərəki neyronun, bəli, dendriti, cismi yerləşə bilər. Doğru cavab D variantı. 20-ci suala baxıram. İnsanın skelet əzələsi. Demək, 20-ci sualda bizə deyir, insanın skelet əzələsi. Demək, skelet əzələsinə deyəcəm udulaq, dil. Bəli. Udulaq, dil. Enlə zolaqlı ürək əzələsi. Enlə zolaqlı ürək əzələsi. Ürək və saya əzələ mədə deyək nədir? Arteriya. Saya əzələ mədə arteriya. Doğru cavab A variantı. İnsanın onurğa beynindən neçə növ sinir çıxır? Yəni, bir növ deyək nədir? Onurğa beynindən sinir çıxır. 22-ci suala baxıram. Deməli, onurğa əyrilikləri əldəki baş barmaq digər barmaqlarla qarşılaşır. Döş qəfəsi yanlara doğru genişlənib və 3 şöbəsi beyin şöbəsindən iridir. Söhbət insandan gedir. Doğru cavab 22-də D variantı. 23. Sinir toxumasının müəyyən hissəsində 446 neyron varsa, onda bu hissədə cəmi neçə sinir toxuması olar? Biz bayaqda sualda dedik ki, sinir toxuması bərabərdir. Neyronların sayı üstə gəl, peyk hüceyrələrin sayı. O da bərabərdir. Neyron 446-dır. Peyk hüceyrədə ondan 10 dəfə çox 4460-dır. Mən 4460 ilə 446-nı toplayıram. 0, 6 ilə 4, 0, 8, 9. Deməli, alacam buradan nə qədər? 4906. 4906. Demək, yalnız insan skeleti üçün xarakterik olan əlamətlər. Deməli, 24-də baxıram, yalnız insan skeleti, əldəki baş barmağın çox hərəkətli olub, digər barmaqla qarşılaşa bilməsi, yox, ayağın tağ şəkilli olması, onurğa sütununda 4 ərilin olması, bəli, 2-3 yalnız insana aiddir. Arxa tərəfin bud, baldır və pəndi yox, borlu sümüklərdən sarı yox. Yalnız elə 2 və 3 deyəcəm bura. İnsanın aşağı ətraf sümüklərini aşağıdan yuxarı doğru ardıcıl düzün. Pəncə, baldır, bud və çanaq. Deməli, olacaq 2, 1, 4 və 3. Yuxarı ətrafın sərbəst hissəsinə aiddir. Bazu, said, bir də əl pəncəsi. Burada isə olacaq nə? 1, 2, 6. 27-ci suala baxıram. 27-ci sualda bizə çanaq sümüyü verib və fəqərələr verib. Çanaq sümüyü və fəqərənin şəklini verib. Deməli, yaslı sümükdür, bəli. Çanaq sümüyü qurşaq skeletinə aiddir. Bir olacaq A-nan D. Qarışıq sümükdür. Qarışıq sümükdür və gövdə skeletinə aiddir.
2 isə olacaq B və Y. Növbəti suala baxıram. Bizə situasiya verib və bu situasiyada 3 müxtəlif hormonal xəstəliyə tutulmuş insanların şəkilləri verilib. Xəstəliklərin əlamətləri bu insanın üz quruluşundan məlumdur. Deməli, biz birinci suala baxıram. Birinci, deyək, 28-ci sualda. Birinci nədir? Miksedema xəstəliyidir. Qalxana bənzər vəzinin fəaliyyətinin hormonunun çatışmaması nəticəsindədir. Birə yazıram miksedema. Miksedema, qalxana bənzər vəzi. Qalxana bənzər vəzi. 2 yenə bazedovdur. Bazedov. Bu da yenə qalxana bənzər vəzidir. 3 isə akromegaliya xəstəliyidir. Akromegaliya isə nədir? Hipofiz vəzinin hormon balansının pozulması ilə yaranır. 29-cu sual. Hansı şəkildə kəllə boşluğunda yerləşən vəzinin işinin pozulması nəticəsində yaranan xəstəlik təsvir olunur? Təbii ki, burada söhbət 3-cü şəkildən gedir. Hipofiz vəzi kəllə boşluğunda yerləşir. 30-cu. Fəaliyyətin pozulması 2-ci şəkildəki xəstəliyin meydana çıxmasına səbəb olan vəzinin ifraz etdiyi hormonların deyək nədir? Adını bizdən istəyir. Deyək, fəaliyyətinin pozulması 2-ci şəkildə meydana çıxmasına səbəb olan trioksin, trionin, yəni bu şəkildə yaza bilərsiniz. Hörmətli həmkarlar, diqqətinizə görə təşəkkür edirəm.